Mən bu rəvayətimi Gürcüstanın Dimanes rayonunun adından qardaşlara həsr edirəm. Əvvəla başlayım şirin kəlamla, siz də məni dinləyin ehtiramla. Nihat Quluya gözəl rəvayətim var, qulaq asmağınıza məsləhətim var. Nihat elə oğlandı dəyər canlara, razı olmayıb dökülən qanlara. Hər şeyi məsləhətlə qoyub yola, gözəl münasibətlə qoyub yola. İnsan kimi davranıb insanlara, ömrünü hərs eylədi zindanlara. O bizə qulunun yadigarı idi, çünki həmişə düzün tərəfdarı idi. Oğru qulu böyük qardaşımızdır, bunu həkk eləyən yaddaşımızdır. Baxmayaraq ruhu mələklərdədir, oğru qulu hər an ürəklərdədir. Allah oğru quluya rəhmət eyləsin, uca tanrım yerini cənnət eyləsin. Qulunun qardaşı Namik da vardı, o da oğrudur, bizə iftixardır. Namik Bakiniski əziz qardaşım, həyatını yaşayıb düz qardaşım. Onu da ilahi çox görməsin bizə, bəd nəzərdən uzaq gəlməsin gözə. Hal-hazırda Nihat dörd divardadır, Nihadı istəyənlər intizardadır. Kimsə Nihadı çıxarmaz ki yadından, Qazaqlı Qurban Qaqaşın adından. Cəmi yaxşılara salamlarım var, hər birinizlə edirəm iftixar. Mədəd qardaşımız da var bərdəli, onun da yolu olub işgəncəli. Qızıldan dəyərlidir mirvaridi, çünki haqqı deyib haqqa sarıdır. Onu da Tanrı saxlasın nəzərində, anadan olubdu Bərdə şəhərində. Şah da vardı, Qazaqdandı, bıraxdı, düz olan hər düz sözə ahdı çatdı. Həmişə mərdlik olub onun qanında, adını uca tutub Qazaq ünvanında. İtalyan əmrahı da yad edeyim, onun şəninə sözlər icad edeyim. Düz yaşayan dəyərli insandı o, dosta dostu, düşmənə düşməndi o. Qoruyub adını həyat mənzərəsində, fərq qoymayıb dostların arasında. Cəmi əziyyət çəkən oğlanların, ağ gününə xət çəkən oğlanların. Əziyyətini unutmaq olmaz qəti, uca tutarın oğrunu aftar dedi. Dünyasını dəyişənə rəhmət deyək, borcumuzdur biz bunu əlbət deyək. Sağ olan qardaşlara can sağlığı, arz edirəm hamısına azadlığı. Uzaq olsun hər biri bəd nəzərdən, sağ salamat azad olsun içərdən. Azərbaycanımın mərd oğulları, hər tərəfdə bol olsun uğurları. Bu yerdə pirdi bizim oğullar, bilən bilir şirdir bizim oğullar. Düz istiqamətdə olanlarım var, yad eldə qürbətdə olanlarım var. Şairin borcudur yazıb yaratsın, yaxşıların adını həmişə yaşansın. Mən də yazıb yaratdım ki yad olsun, qulaq asanların hamısı şad olsun. Qulaq asan hər kəsə minnətdaram, yaxşılar nə qədər varsa mən varam. Qulaq asan hər kəsə minnətdaram, yaxşılar nə qədər varsa mən varam.